Axşamınız xeyir dəyərli izləyicilərimiz. Bugün sizlərlə Gülay xanımla bərabər endokrinologiyanın və gastroenterologiyanın ortaq problemlərindən, daha doğrusu endokrinoloji xəstəliklərdə görünən gastroenteroloji şikayətlərdən danışacağıq. Ümumiyyətlə bildiyimiz kimi gastrointestinal sistemin normal fəaliyyəti üçün hormonların və neuroendokrin maddələrin uyumlu halda, uyumlu olaraq demək çalışması şərtdir. Və bu eyni zamanda qaraciyərin metabolik funksiyaları, hormonal demək funksiyaları hormonların təsirinə həssasdır və bu bir çox hormonların sintezi və klirensi qaraciyərdə həyata keçirilir. Bundan əlavə bağırsaqlarda sintez olunan neuroendokrin maddələr avtonom sinir sistemi ilə paralel halda fəaliyyət göstərir və buna bağlı olaraq intestinal motiliteyi, gastrik boşalmayı, absorpsiyanı həyata keçirir. Bununla bağlı endokrinologiya və gastroenterologiya bir-birlə sıx əlaqədə olan sahələrdir. Xəstəlikləri də multidisiplinar yaxlaşım gərəkdirən sahələrdir. Və mən də salamlayıram hər kəsi. Düşünürəm, bugün maraqlı, çox danışılmayan bir mövzu haqqında danışacağıq. Doktorun da qeyd etdiyi kimi, bütün orqanizmimiz neyrohumoral sistem nəzarəti altında işləyir. Yəni, bütün ona görə elə bir endokrin xəstəlik yoxdur ki, bizim mədə-bağırsaq sistemimizə təsir etməsin. Və başda diabet olmaqla, biz adətən diabetin müxtəlif ağırlaşmalarından danışırıq. Damar ağırlaşmalarından, göz, böyrək, ayaq ağırlaşmalarından. Amma evet, diabetin mədə-bağırsaq sisteminin ağırlaşmalarından çox danışılmır. Hansı ki, mədə-bağırsaq problemləri, yəni bilirik ki, diabet çox geniş yayılmış xəstəlikdir. Hardasa 10 nəfərdən birində diabet var və 2 nəfərdən biri də ümumiyyətlə diabet olduğunu bilmir və mədə-bağırsaq xəstəlikləri də geniş yayılıb və bunların kəsinliklə bir-biri ilə əlaqəsi vardır. Üstəgəl, çox geniş, yəni çox geniş yayılmış piylənmə xəstəliyinin səbəb olduğu bir sıra mədə-bağırsaq problemləri, xüsusilə qaraciyər piylənməsi, hansı ki, biraz pasiyentlərin barmaq arası baxdığı bir xəstəlik, qaraciyər piylənməsi, hansı ki, amma qaraciyər çatışmazlığına qədər aparıb çıxarda bilir. Qalxanvari vəzi xəstəliklərində çox rast gəldiyimiz mədə-bağırsaq problemləri və digər nisbətən nadir rast gəlinən xəstəliklərdə, məsələn, Cushing xəstəliyində və digər neuroendokrin sistemi xəstəliklərində rast gəlinən mədə-bağırsaq problemləri və düşünürəm ki, ən əsas orqanımız olan və karbohidrat mübadiləsində çox vacib rol oynayan qaraciyərdən başlayaq. Başda inşallah qaraciyərdən. O zaman siz dediyiniz kimi qaraciyər yağlanmasından başlayaq. Bugün üçün artıq sirrozun əsas səbəblərindən biri sayılır qaraciyər yağlanması. Bu zamana qədər yaxşı araşdırılmamış bir xəstəlik idisə, artıq elmi çalışmalar bu yöndə sürətlə inkişaf eləyir. Non-alkolik steatohepatit kökündə sizin sahə olan insulin dirənci, şəkər xəstəliyi, hiperlipidemiya və genetika rol oynayır əsas burada. Non-alkolik steatohepatit dediyiniz kimi mərhələli olaraq sadə yağlanmadan başlayaraq burada qaraciyərə iltihablanmasına səbəb olan steatohepatit və ardıcı olaraq fibroza, qaraciyərin bərkiməsinə, sonda qaraciyər sirrozuna qədər gətirən ciddi bir xəstəlikdir. Bugünümüzün oturaq həyat tərzi, qidalanmamızın normal olmaması, fast foodlardan, yağlı qidalardan bol istifadə eləmək və hərəkətsiz həyat tərzimiz non-alkolik steatohepatitin artmasının əsas səbəblərindən biridir. Non-alkolik steatohepatitlərdə demək əsas müalicə prinsipimiz aktiv həyat tərzi və qidalanmamızın normallaşmasıdır. Yenə əsas prinsipimiz burada dayanır və əgər obezitə varsa, obezitə ilə var təbii ki, bunun kökündə çox zaman obezitə ilə mübarizədir.
İlkin mərhələlərdə dərman müalicəsinə başlanılmır. İnsulin dirənci araşdırılır. İnsulin dirənci varsa, insulin dirənci xəstənin biz ilkin etapda xəstəyə arıqla və həyat tərzini dəyiş, 2 aydan sonra kontrola arıqlayaraq gəl. Gərəkirsə insulin dirənci üçün müalicəyə başlayaq deyirik. Sizdə bilmirəm taktika necədir. Yəni bütün dünyada taktika budur. Tam bu biraz yaralı yerimizdə doktor. Deməli, istərdim yadımızdan çıxmamış o haqda danışasınız. Məsələn, qaraciyər piylənməsi ilə bir qrup xəstə görürük, çoxdur belə xəstələrimiz. Qaraciyər piylənməsi ilə gəlirlər, altında yatan piylənmə var, insulin dirənci var, hiperinsulinemiya var, diabet var, prediabet var və xəstəyə qaraciyər qoruyucularına başlayırlar. Yəni, xəstənin normada bir qaraciyər problemi varsa, yəni bildiyim qədər, mütləq altda yatan səbəbi problemi həll etmək lazımdır. Məsələn, qaraciyər piylənməsi varsa, xəstəyə insulin dirəncini qıracaq, insulin səviyyəsini normallaşdıra biləcək, qan yağlarını normallaşdıra biləcək, çəkini azalda biləcək preparatlar təyin olunmalıdır. Çünki qaraciyər piylənməsinin ana səbəbi budur. Bəli. Yəni, ana səbəbinə doğru müalicə yöntəmi aparılmalıdır. Amma biz pasiyentləri daha çox qaraciyər qoruyucuları ilə müalicə almış, müxtəlif sistemlərdən istifadə etmiş, aylarla hansısa tabletlər ildə 2 dəfə qaraciyərə görə aldıqları kurs müalicələrlə görürük və bu haqda istəyirəm. Yaddan çıxmamış bir məlumat verəz ki, bir gastroenteroloq kimi, yəni bu nə dərəcədə doğrudur? Ümumiyyətlə, qaraciyər qoruyucuları deyilən dərmanlar varmı doğrudan? Bütün xəstəliklərdə olduğu kimi steatohepatitlərdə hepatitlərdə də səbəb ortadan qalxmasa müalicəmiz doğru deyil. Qaraciyər qoruyuculara gəldikdə isə protokolda yeganə təsdiqini tapmış qaraciyər qoruyucu ursodioksi xolturşusudur ki, bunun da qaraciyər yağlanmasında çox bir təsiri yoxdur. Digər ənginar tərkibli və yaxud adimetiyanın tərkibli qaraciyər qoruyucularının sırf bu steatohepatitlərdə və ya digər qaraciyər xəstəliklərində yeri yoxdur. Sadəcə bad olaraq və yaxud köməkçi dərman olaraq istifadə olunur. Steatohepatitin müalicəsi qaraciyər artıq iltihabı varsa insulin dirəncini qırmaq, yanaşı antioksidanlar təyin eləmək. Sonra burada pioqlitazon istifadəsi də var. Pioqlitazon dərmanlarının istifadəsi, həyat tərzi, çəki itkisi, aktiv həyat tərzi və qidalanmadır. Bizdə də əslində qaraciyər piylənməsində və insulin dirəncinin qırılmasında əsas 3 qrup preparatımız var. Birinci metformin tərkibli preparatlardır. İnsulin dirəncinə təsir edən preparatlardır və qaraciyər piylənməsində istifadə olunan preparatlardır. Onu çox gözəl eləsin. Ən qaraciyər piylənməsində ən effektiv preparatlar pioqlitazonlar sayılır. Sadəcə olaraq pioqlitazonların yan təsirlərinin çox olduğunu nəzərə alaraq ölkəmizdə və xarici ölkədə az istifadə olunan bir preparatdır. Çünki insulin dirəncini qırsa da çəkini artıra bilir. Ürək problemi olan xəstələrə ümumiyyətlə verə bilmirik, ürək çatışmazlığına qədər gətirib çıxardır və son zamanlar çox geniş istifadə etdiyimiz CRP1 reseptor agonistləridir ki, bu preparatlar da insulin dirəncini çox qırır. Ümumiyyətlə, iştah azaldan preparatlardır. Yəni, insulin dirəncini müalicə etməklə, diabeti müalicə etməklə yanaşı ciddi şəkildə çəki verdirən preparatlardır və qaraciyər piylənməsində çox geniş istifadə olunan preparatlardır və onlardan istifadə edirik. Amma iş orasıdır ki, insulin dirəncinin qırılmasında, piylənmə müalicəsində bütün dərmanlar köməkçi vasitələrdir. Yəni, burada ən əsas aktiv hərəkət, həyat tərzi dəyişikliyi, loro dildə desək, aldığımız kalori, verdiyimiz kaloridən daha az olmalıdır ki, çəkini zamanca itirə bilək. Bir də çəki itirmədə və çəki almada çox önəmli bir nüans var öd daş xəstəliyinin əmələ gəlməsində. Bunun xüsusilə çəki verən xəstələrə də biz deyirik ki,
qısa müddətdə kəskin çəki verən xəstələrdə öddaş xəstəliyi əmələ gəlmə riski artır. Yəni, nəinki qısa müddətdə çəki artıranlarda, həmçinin qısa müddətdə çəki verənlərdə də ona görə diyetoloqlardan və yaxud da xəstələr özü arıqlayanda onu mütləq nəzərə almalarını, qısa müddətdə çox çəki verməmələrini tövsiyə edirik öddaş xəstəliyin əmələ gəlməsi riski baxımından. Biz ayda 5-6 kilogramdan daha çox çəki vermə deyirik. İl ərzində ümumiyyətlə çəkinin %10-unu, 10%-ini verməklə qaraciyərdəki fibrozisin bərkmənin də gerilədiyi, 45% gerilədiyi məlumdur. Ona görə çəki vermədə də dediyiniz kimi balanslı çəki vermə mütləq önəmlidir. Biz də onu xəstələrə mütləq riayət eləmələrini uyğun görürük. Əgər özləri bununla bacarmırsa, diyetoloqa mütləq yönləndirmək lazımdır. Bəli. Bir də bu ümumiyyətlə qaraciyər pilənməsindən başqa endokrin xəstəliklərdə, xüsusilə də diabetdə qaraciyərin başqa problemlərini də görürük. Ümumiyyətlə bir qısa məlumat vermək istəyirəm ki, bu qlukoza ilə qaraciyərin biraz əlaqəsindən. Orqanizmimizdə, yəni insan, heyvan, bitki orqanizmində də belədir, mütləq bir qlukoza deposu olar. Məsələn, ac qaldığımız dövrdə, bizə lazım olduğumuz dövrdə o qlukoza deposunun parçalanıb orqanizmə verilib enerji sərf etməsi. Çünki hüceyrələrin yaşaması üçün qlukoza vacibdir. Beyin hüceyrəsi üçün yeganə enerji mənbəyi ümumiyyətlə qlukozadır. Ona görə şəkərlər normadan aşağı düşəndə beyin əlamətləri, bayılma kimi şikayətlər ola bilir. Və bizim qlukoza depomuz glukagon adında qaraciyərdə və skelet əzəllərində toplanır və baya bir qlukoza deposu olur. Və ona görə və o qlukoza deposunun da qlukozanın da depolanması üçün, ümumiyyətlə hüceyrə daxilinə girməsi üçün insulinimiz lazımdır və bu baxımdan istəyir karbohidrat mübadiləsinin pozulması qaraciyər xəstəliklərinə səbəb olur və ayrıca qaraciyər xəstəliyi sirozların özü də karbohidrat mübadiləsinin pozulmasına səbəb ola bilir. Hətta ədəbiyyatlarda gördüyümüz hepatogenik diabet dediyimiz, yəni siroza bağlı diabetin belə əmələ gəlməsini az rast gəlinsə də, siroz xəstələrin haradasa 5-15%-ində rast gəlinsə də, amma diabetə səbəb ola bilir. Və bir də tip 1 diabetlilərdə, yəni qaraciyər xəstəliyinin diabetdə əmələ gəlməsi üçün illa da artıq çəkin olmağı, pilənmənin olmağı vacib deyil. Məsələn, tip 1 diabetlilərdə glukogenik hepatopatiya deyilən bir anlayış var. Bu nədir? Pasientlərin çoxlu qlukoza qəbul etməsi və çoxlu qlukoza qəbul etməsi ilə eyni zamanda orqanizmin çoxlu insulin istifadə etməsi, insulin vurması nəticəsində çoxlu qlukoza daxil olur, insulin daxil olur və çoxlu daxil olan qlukoza məcbur olur ki, daha çox depolansın, glukagon şəklində depolansın və o glukagon da çoxlu miqdarda qaraciyərdə depolandıqca qaraciyər hüceyrələri, hepatositləri genişləndirir və qaraciyər funksiyasının pozulmağına səbəb ola bilir. Və biz bunu daha çox tip 1 diabetlərdə görürük. Düzdür, bu geri dönən mərhələdir və özünü qarın ağrısı, ürək bulanma, qaraciyər fermentlərində anormal dəyişikliklər, kəskin artmalar, azalmalar şəklində görürük. Və bu glukogenik hepatopatiyanı 4 həftə ərzində sadəcə olaraq şəkərləri normallaşdırmaqla qaraciyər enzimlərini düzəldə bilirik, normallaşdıra bilirik. Və bundan başqa qaraciyərlə bağlı... Siroz, aha, o şey deyim, sirozda dediyiniz kimi diabet nadir də olsa rast gəlinir. Ümumiyyətlə, sirozda qaraciyər yetməzliyində... Qaraciyər toxuması glikogen depolanan bir orqandır. Ona görə regenerasiyasını öz-özünə sürətlə apara bilir. O zaman biz hipoqlisemiyə rast gəlirik ki, siroz xəstələrində artıq qaraciyər öz toxumasının 85-90%-ini itirmiş olur. Artıq dekompensə bir mərhələdə olur. Bu zaman hipoqlisemi yaranır və artıq glikogen depolanması olmadığı üçün bu xəstələrdə hipoqlisemi mütləq müşahidə olunur və artıq belə xəstələrdə mütləq qlukoz köçürülməsi və yaxud müalicəyə başlanması şərt olur. Nadir rast gəlir ona görə ki, son mərhələsində görürük, qaraciyər öz-özünü regenerasiya eləyir depo olduğu üçün. Və bir də dediyiniz kimi bu insulin azlığına bağlı
Qaraciyərdə adipoz toxumalarda lipoliz olur, qaraciyərin özündə ketositoz olur, sonra əzələ toxumalarında proteoliz baş verir. İnsulin azlığın yəni qaraciyər xəstəliklərində rast gəlinir və müalicə olunmasa, zamanında glukoz köçürülməsə daha dərin həm qaraciyərin xəstəliyi, üstünə də yəni insulin hipoqlisemi daha dərin problemləri gətirib çıxara bilir. Belə deyək də, glukoz olur qanda sadəcə olaraq qaraciyər hüceyrələri mənimsəyə bilmir. Orada dirənclik yaranır. Bəli, glukoza dirənclik olur. Yəni qanımızda dirənclik. Glukoza nə qədər yüksək olsa da qaraciyər hüceyrələri aç qalır. Aç qaldıqca fibrozlaşmağa, məhv olmağa doğru gedir. Sonra diabetdəki gastrointestinal problemlərdən danışaq. Diabetdə ən çox nə zaman rast gəlinirik? Qan şəkərləri normal olmadıqca, uzun müddətli diabet xəstələrində və şəkəri kontrolda olmayan, müalicəyə normal tabi olmayan xəstələrdə zamanla avtonom neuropatiyaya bağlı olaraq qəbizlik şikayəti, sonra həzimsizlik, şişkinlik, qarında şişkinlik şikayəti çox rast gəlinir. Eyni zamanda avtonom neuropatiyanın dərinləşdikcə burada həm də enterik demək problemlərə bağlı olaraq ishallar da görülür və bu ishallar ən çox gecə ishalları ilə özünü müşahidə edir. Kökündə avtonom neuropatiya dayanır və müalicənin kontrolsuz olması dayanır. Avtonom neuropatiyanı biraz açıqlasa, ümumiyyətlə bilirik ki, diabet xəstələrində sinir və damar zədələnməsini daha çox görürük. Və sinir zədələnməsini də kranial neuropatiya, yəni beyin sinirlərinin zədələnməsi, periferik neuropatiya, yuxarı və aşağı ətraf sinirlərinin zədələnməsi, bir də avtonom neuropatiya, daxili orqan sinirlərinin zədələnməsi ilə özünü görürük və iş orasıdır ki, avtonom neuropatiyada tər vəzlərindən tutmuş, ürəkdən tutmuş, həzm sisteminə qədər bütün orqanların zədələnməsi müşahidə oluna bilir. Düzdür, avtonom neuropatiyanın inkişafı üçün uzun müddətli diabet stajı lazımdır və kontrolsüz şəkərlər. Yəni, uzun müddətli, illərlə şəkərlər çox yüksək olmalıdır ki, daxili orqanların sinirlərinə təsir edə bilsin. Və düşünün ki, qıda borusu ümumiyyətlə həzm sisteminin əzəllərdən təşkil olunur və o peristaltikası, yəni həzm orqanlarının hərəkətini, əzəllərin hərəkətini təmin edən sinir innervasiyasıdır. Ora gələn sinirlərdir və o sinir innervasiyasının pozulması nəticəsində həzm sistemi əzəllərinin hərəkəti pozulur. Zəifləyə bilir, arta bilir. Məsələn, hətta problem başlayır qıda borusunda. Əslində problem başlayar ağızda. Hətta dad reseptorlarının belə zədələnməsi müşahidə oluna bilir, dadın itməsi müşahidə oluna bilir. Sonra qıda borusunda, qıza borusunda buna ezofagus dismatalitə deyirik, elə bil qıda borusunun hərəkətliyinin pozulması və xəstələrdə qəribə udma güçsüzlüyü əmələ gəlir, udma güçsüzlüyü əmələ gəlir və udma güçsüzlüyü həmçinin diabet xəstələrində, xüsusilə də piyələnməsi olan xəstələrdə qarın daxili təzyiqin artmasına ezofagal reflü çox rast gəlir. Ümumiyyətlə, diabet xəstələrində bu ezofagal reflünü daha çox azaltmağa görə və uzun, çox sayda dərman qəbul edir. Biz dərmanları bol miqdarda su ilə içməyi tövsiyə edirik. Sonra daha aşağı şöbələrə düşdükcə, mədədə ən çox diabetin ən böyük gördüyümüz avtonom neuropatiyası gastroparezdir. Gastroparez mədə boşalmasının pozulmasıdır. Gecikməsidir. Bu özünü qidalandan sonra mədədə ağırlıq hissi, həzimsizlik, şişkinlik şəklində özünü göstərir və ağır formalarda intensiv qusmalar şəklində belə özünü göstərə bilir. Bir də rast gəldiyimiz və diabetin gedişatına çox mənfi təsir edən absorpsiyanın, yəni qidaların mədə bağırsaqdan sorulmasının pozulmasıdır. Bu qidaların sorulması pozulduqda şəkərləri kontrol etmək də çətin olur. Yəni oynaq diabet, brittle diabetin əmələ gəlməsinə səbəb olur. Xüsusilə insulin müalicəsi alan xəstələrdə. Məsələn, normada biz deyirik ki, qidalardan 5-10 dəqiqə əvvəl qısa təsirli insulin vurulsun,
ki insulinin təsiri ilə qidalanmanın sorulması üst-üstə düşsün. Məsələn, qidalar ya tez sorulur, ya geç sorulur deyənə xəstədə ya hipoqlisemiyalar, ya hiperqlisemiyalar müşahidə oluna bilir. Yəni, bu şəkərin gedişatını da pozu bilir. Şəkər daha çox oynaq olur, belə deyək. Sonra bağırsaqda problemlər yaradır. Burada inkretinlərin təsirindən insulin salınımını artırır, glikagon sekresiyası azalır. Burada eyni zamanda gastrik boşalmanı azaldır. Burada da parizlərə səbəb olur. Bağırsaqlarda salınan inkretinin pillənməsi olanlarda. Bir də pillənməsi olanlarda dediyiniz qarın daxili təzyiqin yaranmasına bağlı reflü yaranır. Reflü xəstəliyinin obezitələrdə çox sıx rast gəlinir və uzun müddətli reflü barit ezofagusuna səbəb ola bilir və obezitə həmçinin bu uzun müddətli reflün özü də udqunma problemləri, udqunma çətinlikləri verə bilir. Burada yanlışlıqla axalaziya diaqnozu qoyula bilər. Bu xəstələrdə mütləq qida borusu motilitəsini ölçmək üçün manometri üsulundan istifadə olunmalıdır və uzun müddətli reflərdə ineffektiv ezofagus, artıq əzəllərin hərəkətin pozulmasına bağlı ineffektiv ezofagus yaranır. Bu da avtonom neuropatiyaya bağlı eyni zamanda baş verir və obezitələrdə bir də bağırsaq xərçənglərinin, pankreas xərçənglərinin, mədə xərçənglərinin yaranma riski sıxlığı artır obezitələrin. Yəni tək qaraciyərə, diabetə təsiri deyil də xərçəng yaranma riski də yüksəkdir. Bir də öd kisəsi daşlarının yaranmasında obezitənin rolu var. Obez xəstələrdə öd kisəsi daşlarının yaranma sıxlığı çoxdur. Burada öd diabetlərdə də artır. Diabetlərdə də sırf öd kisəsinin və öd kisəsi axarının ataniyasının nəticəsində öd durumu, palçığı dediyimiz və öd daşının əmələ gəlmə riski artır və bu yoğun bağırsağın da ataniyasına səbəb olaraq qəbizliyin əmələ gəlməsinin böyük səbəblərindən biridir. Diabet və diabetdə məxsus belə bir problem olur, bağırsağın boşalmasını kontrol edə bilməmək. Yəni, qeyri-ixtiyarı nəcis ifrazı ola bilir. Artıq. Bu da diabetlərdə avtonom neuropatiya, bu kolorektal hissənin sinirlərinin zədələnməsinə bağlı. Artıq o son dönəmləri, uzun müddət son dönəm diabetlərdə olur, inkontinans, nəcis saxlaya bilməmə. O da avtonomiyanın artıq son mərhələsi olaraq nəcis saxlaya bilməm. Burada da anorektal manometriya yenə eyni qaydada diaqnostikasında mütləq şəkildə istifadə olunur. Bir də bizdə bildiyim qədərlə yoxdur gastroparezlərin diaqnostikasına sintigrafiya üsulu ilə yəni qızıl standartı texniyotundan aparılan sintigrafiyadır. Normada mən danışmışdım bizdə Milli Onkologiya Mərkəzi nükleər həkimləri ilə gətiriləcək demişlər. Yəni, əslində, çox primitiv bir mayədir. Texnosumu yumurtu ilə pişirib qatdılar illər və bəlli saatlarda. Çünki bizim üçün çox önəmlidir. Düzdür, qastroparezin, nə bilim, bu mədə ultrasəs müayinəsi də aparılır falan filan su içdikdən sonra. Amma yəni, qızıl standart deyil. Biz onlarla ən ideal mədə sintigrafiyasının olunmasıdır. Mədə sintigrafiyası olmasa da, diferensial diaqnostik ilə, çıxdaşlarla və diabet stajını nəzərə alaraq, diabet stajından başqa, yəni diabet stajı dedikdə söhbət daha çox 15 ildən artıq diabet stajı olanlardır. Bu müşahidə oluna bilir və o 10-15 ili kontrolsüz diabet olanlar, yəni daha çox yüksək şəkəri olanlarda müşahidə edirik, bilirik bunu. Bir də o bağırsaq peristaltikasının pozulmasına bağlı olaraq biz də qeyd etdiniz. Qəbizlikdən başqa bir də ishal olur orada. Və diabetlərdə çox məxsus bir şey var. Yəni gəh xəstələrdir, gəh qəbz oluram, gəh ishal oluram, gəh belə oluram, gəh belə oluram. Bu da sırf bağırsağın motorikasının qıcıqlanmış bağırsaq sindromu. Bəli, bu sırf nevroloji, yəni o yenə eyni şeyə gətirir. Avtonom neuropatiya, sinir hüceyrələrinin bağırsağa təsiri nəticəsində bizim bir diaqnozumuzda var, qıcıqlanmış bağırsaq sindromu, sinir sistemi həssas olan şəxslərdə burada da defekasiya aktının gah qəbizliklə, gah da ishalla növbələşməsidir. Diabetdə də sırf kökündə, patogenizində bu rol oynayır hər halda. Sonra
bizdə şey tiroidlərdə sizin məsəl üçün biz uzun müddətli qəbizliyi olan xəstələrdə araşdırdıq. Mədə bağırsaq sisteminə bağlı bir problem yoxdursa, mütləq qalxana bənzər vəzin hormonlarını istəyirik. Ən azından, yəni qəbizlik və ishal varsa, ağla gələn bir TSH hormonu TSH yoxlamaq. TSH olmalıdır, mütləq olmalıdır. Və TSH hormonunu ən çox hipotiroidizmdə görünən mədə bağırsaq şeyi kilo alması, xəstənin kilo alması və qəbizlik şikayəti olur. Amma artıq hipertiroidizmdə bunun tərsinə kilo etkisi, iştahsızlıq və ishal baş verir. Yəni, buna uyğun artıq biz yönləndiririk endokrinologa. Çünki kökündə dayanan səbəb müalicə olunmazsa şikayət keçməz. Və bir çox elə xəstələr gördük ki, xəstə əsas diareya səbəbi ilə gəlir. Məsələn, hipertireoidizm dediyi doktorun el arasında zəhərli zod deyilər. Buna qalxanvari vəzin funksiyasının artması xəstəni çox da arıqlamaq, əsəbilik falan çox narahat eləməz. Xəstəni diareya, yəni gündə 3 dəfə, 4 dəfə, 10 dəfə belə qarın getmələr şəklində özünü göstərə bilir. Bu qalxanvari vəzin funksiyasının artması nəticəsində ola bilir. Yəni davamlı olaraq diareya varsa, mütləq bir ən azından qalxanvari vəzi patologiyası inkar olunmalıdır. Ən azından bir TSH hormonuna baxmaq lazımdır. Və həmçinin hipotireoz el arasında tənbəl zob deyirlər. Qalxanvari vəzin funksiyasının zəifləməsi də bəli ciddi qəbizliklərə səbəb ola bilir. Və xəstələrin çox hissəsində əslində görürük ki, yəni sadəcə olaraq onu xəstələr çox önəmsəməz ki, yəni mənim qəbizliyimin, diareyamın qalxanvari vəzdən nə əlaqəsi var kimi önəmsəməzlər. Amma yəni qəbizlikdə və diareyalarda davamlı olarsa mütləq bir qalxanvari vəz patologiyasının olub olmadığını inkar etməyimiz lazımdır və yaxud da təsdiqləməyimiz lazımdır. Bir də mən istəyərdim danışarsız steroid ülsərlərdən, yəni Cushing xəstəliyi dediyimiz bir xəstəlik var, böyrək üstü vəzin hormonlarının yüksəlməsi, kortizol hormonunun yüksəlməsi. Amma iş orasıdır ki, kortizol hormonunun yüksəlməsini, yəni Cushing-i daha çox yatragen Cushing şəklində görürük. Yatragen Cushing dediyimiz çöldən o steroid hormonlarının alınması. Bu bəzən yəni steroid hormonları dediyimiz dexametazon, prednizolon, metiprid kimi tanıdığımız dərmanları bir sürü autoimmun xəstəlikləri vardır. Xüsusilə revmatoloji xəstəliklərdə, sarkoidoz və bəzi xəstəliklərdə bunu xəstələrin ömür boyu qəbul etməyi mütləqdir. Bizim qastroenteroidada da iltihab varsa xəstəliklərində də verir. Və uzun müddət qəbul etməyi, bəlkə ömürlük qəbul etməyi mütləq olur və o zaman da Məddədə bir çox dərmanların yan təsirindən yaranan xoralar yaranır. Burada yoxlayırıq, əgər ki, altda yatan xoraya səbəb olacaq qidalanma pozğunluğu, sonra Helicobacter pylori yoxdursa, xəstənin davamlı istifadə elədiyi arıqkəsici dərmana non-steroid antiinflamator, iltihab əleyhinə preparatlar yoxdursa və anamnez çox önəmlidir. Xəstənin dediyiniz kimi anamnezində xronik xəstəliklərə bağlı aldığı bir steroid preparatı varsa, görünən xoranın səbəbini steroida bağlayırıq və həkiminlə paralel şəkildə diskussiya aparıb steroidini kəsmək və yaxud dozasını azaltmaq mümkündürmü, onu müəyyənləşdirir və yanaşı bizim proton pompa inhibitorları, asid baskılayan dərmanları bu zaman mütləq veririk. Bir də bu asid baskılayan dərmanlar dediyimdə bir də qastrinomalarda da çox rast gəlinir bu ülsərlər, qastrinoma, Zollinger-Ellison sindromunda. Burada duodenal və mədədə çox sayılı xoralar müşahidə olunur. Qastrinin səviyyəsi bildiyiniz kimi 1000 qram mililitrən üzərində olur. Altda yatan xoraya səbəb olan başqa səbəblər yoxdursa, qastrinomalarda da əsas deməyə görünən xoranın səbəbi bu qastrin ifraz edən lezyonların olmasıdır. Bu zamanda yeganə bizim yönlən müalicəmiz asid baskılayan dərman proton pompa inhibitorlarıdır. Müalicəmizin əsas təməli
bu xoralarda əsas bu, yəni doktor belə bir şey varmı məsələn pasiyentlərə tövsiyə edə biləcəyimiz? Tutaq ki, uzun müddət steroid qəbul edən xəstələrin məsələn protokollarda belə bir şey varmı? Hansı aralıqlarla gastroenteroloq müayinəsində olmalıdır və yaxud da hansı aralıqlarla gastroenteroloji müayinədən keçməlidir və yaxud da yoxsa yalnız şikayətimi gözləyirik? Mütləq şikayət olmalıdırmı steroid qəbulu fonunda o cür müraciət etməlidir? Mədə bağırsaq həkimi? Burada əsas əgər ki bütün hamıya deyək 45 yaşın üzərində heç bir şikayət olmasa belə mütləq gastroenterologun qəbulunda olub endoskopik müayinələrdən keçməlidir hər kəs. Və demək, əgər ailədə, nəsildə, irsi ciddi onkoloji xəstəliyi, mədə bağırsaq xəstəliyi olan biridirsə və steroid müalicəsi alırsa, mütləq ki, şikayəti gözləmədən müayinədən keçməlidir. Amma belə xüsusi bildiyim aralıqlarla yox və bir də steroid verilən zaman heç olmasa biz deyirik ki, bu kardiyak dərmanlar kimi, qan durlaşdırıcı dərman içən xəstələr kimi ən azından həftədə 3 dəfə mədə qoruyucu preparatlardan, proton pompa inhibitor preparatlarından istifadə olunsun. Davamlı olmasa da, şikayət, zamanla şikayət olduqda və yaxud da ki, ən az həftədə 3 dəfə təyin edirik. Mən yəni, oxuduğum sırf o dediyiniz kimi aralıqlar yadında deyil. Məsələn, bizim sizin şeydə, endokrinologiyada istifadə etdiyimiz Graves avtomopatiyasında, zəhərli zoblarda gözün önə gəlməsinə istifadə etdiyimiz steroid müalicəsi olur. Pul steroid müalicəsi deyirik. Böyük dozalarda, vena daxilinə vurma. Məsələn, biz onu təyin etməmişdən qabaq o xəstəni adətən birinci gastroenteroloqa yönəldirik. Niyə? Gastroenteroloq hepatit B və C-nin olmağını inkar etmiş olsun. Çünki bildiyim qədər böyük dozalarda steroid qəbulu onu aktivləşdirə bilir. Aha, bir də ki, yəni, mədə xorası var mı, yox mu, erozif bir gastrit var mı? Qəbul etdiyi steroid onu daha ağırlaşdırmasın deyə. Bəli, burada immunsupresiv müalicə alan, eyni zamanda dediyiniz kimi yüksək doz steroid müalicəsi alan xəstələrdə gizli hepatit B-nin olması da mütləq araşdırılmalıdır. Çünki gizli hepatit B-nin aktivləşməsinə səbəb olur və uzun dönəm veririksə bu xəstələrdə immunsupresiv dərmanları 6 aylıq, 1 illik aralıqlarla biz hepatit B müalicəsini mütləq başlamalıyıq. İmmunsupresiv müalicə alan, güclü dozada steroid müalicəsi alan xəstələrdə gizli hepatit B-si varsa, biz də yanaşı olaraq uzun müalicənin təyininə, dozasına bağlı olaraq, məsəl üçün, bu immunsupresivlərin 6 aydan 1 ilə qədər hepatit B müalicəsi başlayırıq. Ona görə dediyiniz kimi, mütləq şəkildə bu hepatoloji yönlən, o yönlən bəli şərtdir. Yəni, uzun müddətli steroid müalicəsinə başlayırsa və yaxud da böyük dozalarda başlayırsa, mütləq hepatit B baxılmalı. Əgər hepatit B varsa, dərmana ya başlanılmamalı və yaxud da gastroenterologla birlikdə, antiviralla birlikdə başlanmalı. Bəli. Antiviralla birlikdə başlanmalıdır. Belə. Sonra yadımızdan çıxan suallar var mı? Suallar yoxdur məncə. Bir sual var doktor. Sizədir. Salam, qaraciyərdə kislər niyə yaranır? Yaranmamaq üçün nə etməliyik? Qaraciyər kisləri adətən sadə, bəsit kislərdir. Burada exnokok kislərindən söhbət getmirsə, bəsit kislərdən söhbət gedirsə, sadəcə bu kislərin ölçüsünü təqib edirik. Böyüyür, böyümür. Qaraciyər ödüyollarını falan sıxır-sıxmırsa, ultrasəs müayinəsindən 6 aylıq, 1 illik kontrollarda saxlayırıq. Yaranmaması üçün eləyə biləcəyimiz bir şey yoxdur. Amma artıq exnokok kistidirsə, burada müalicə və kistin ölçüsünə bağlı olaraq cərrahi müalicə məsləhət görülür. Başlamamışdan qabaq bir şey Şahnaz doktoruna müzakirə etmişdik. Bəzi şəkər salıcı preparatlar var ki, mədə bağırsaq problemi yarada bilir. Məsələn, adətən biz xəstəyə ilkin olaraq metformin təyin ediriksə, ilkin olaraq birinci metformini kiçik dozalardan başlayırıq. Çünki metforminin gastrointestinal, mədə bağırsaq tərəfdən yan təsirləri var. Xüsusilə də qəbul olan ilk dönəmlərdə köp, qaz, qarında diskomfort hissi, ağrı hissi, bir də ishal verə bilir. Və çox qrup xəstə gördük ki,
xəstə bundan məlumatı yoxdur və diareyə görə aylarla, həftələrlə müalicələr alır, eyni vaxtda da glukofajını, metforminini qəbul edir və yəni anamnezin birinci xəstəyə ilk metformin qəbul edəndə normada xəstəyə onun verə biləcəyi yan təsirlər haqqında məlumat veririk ki, və bir qrup xəstə var ki, metformini tolerə eləyə bilmir. Yəni gündə 5, 6, 10 dəfəyə qədər ishalına rastlaşır. Yəni o xəstələrdə edə biləcəyimiz şey ya metformini müalicədən kənarlaşdırmaq və yaxud da metforminin xüsusi XR forması, prolongə olunmuş forması var ki, onu kiçik dozalarda təyin edirik ki, o formada daha az yan təsirlər görə bilirik və GLP-1 reseptor agonistlərində də həmçinin. Orada da dərmanın təsir mexanizmlərindən biri də mədə evakuasiyasını ləngitməkdir. Ona bağlı olaraq qusma müşahidə oluna bilər, mədə bağırsaqda problemlər müşahidə oluna bilər. Yəni, və yalnız biz tərəfdən yox, bir sürü digər dərmanlar da var. Qəbizliyə səbəb ola bilən, diareyə səbəb ola bilən, yəni dərmanlar da verə bilir. Və bu halda da anamnezin toplanmağı çox önəmlidir. Yəni sizin ümumiyyətlə dərmanlarınızın, şəkər dərmanlarınızın əksəriyyətinin elə bir mədə bağırsağa təsiri var. Qəbizlik verə bilir, ishal verə bilir, şişkinlik, ürək bulanma, qaz, dolğunluq şikayəti verən sizin müalicə preparatlarınızın xəstəlikdən əlavə dərmanlarınızın da belə yan təsirləri var, çoxdur. Var və ona görə biz o dərmanları adətən kiçik dozlardan başlayaraq tədricən dozu artırdıqda daha az. Aha, və iş orasıdır ki, o cür yan təsirlər dərman preparatına yeni başlayan zaman görürük və zamanca o cür yan təsirlər azalmış olur. Yəni, yeni başladığınız, yeni qəbuluna başladığınız bir hər hansı antidiabetik dərmanlar varsa və başlayandan sonra mədə bağırsaq sistemindən hər hansı bir şikayətiniz olarsa, pozğunluq, daha çox diareyə, köp, qaz kimi şikayətləriniz varsa, bir həkiminizə gastroenterologdan öncə bir diabet həkiminizə, bir endokrinoloqunuza bu barədə məlumat verməyiniz yaxşı olar. Bir də şeydən danışaq, doktor, xronik qaraciyər xəstəliklərində bu görünən osteomalyasiya, osteoporoz sıx görürük burada osteoporozlarda. Eyni zamanda bu dönəmdə oral bifosfonatlar verdikdə də biz təsirimizdə reflü müşahidə olunur, qastrit şikayətləri müşahidə olunur, dispepsik şikayətlər çox yəni rast gəlinir bifosfonatların əlavə təsiri olaraq. Burada necə dozalanmanı ayarlayırsınız? Ümumiyyətlə belədir də. Biz bu vitamin D çatışmazlığının səbəblərindən, başda duran səbəblərindən bir də qaraciyər yetməzliyidir. Çünki biz dərimizin sintezlədiyi vitamin D qeyri-aktiv vitamin D-dir. Kolikalsifer, prekolikalsiferol, sonra kolikalsiferol, o qaraciyərdə və böyrəkdə aktivləşərək aktiv formaya əmələ gəlir və aktiv vitamin də təsir edə bilir. Qaraciyər və böyrək çatışmazlığında qeyri-aktiv vitamin də aktivləşə bilmir deyənə vitamin də çatışmazlığı olur. Və qaraciyər çatışmazlığı olan pasiyentlərdə sıradan olan o damcı-damcı qəbul olunan bu adi kolikalsiferol vitamin D-ni təyin etmərik. Çünki o dəridə sintezlənməsə belə ağızdan aldığımız o vitamin D də qeyri-aktivdir və qaraciyər çatışmazlığı var deyənə o aktivləşə bilməyəcək. O cür xəstələrə kalsidiol və yaxud da kalsitriol şəkildə vitamin D-nin aktiv formasını təyin edərik. Və bifosfonatların, oral bifosfonatların təyinində dərmanların əks göstərişindən biri reflünün olmasıdır. Və məsələn, oral bifosfonat qəbul edən xəstələri qida qəbulundan sonra ən azı yarım saat ayaq üstə gəzmələrini tövsiyə edirik. Məsələn, ona dik durmalarını tövsiyə edirik, bir qida qəbul etməmələrini tövsiyə edirik. Əgər reflü varsa, biz oral bifosfonat təyin etmərik. Reflü varsa, əks göstərişdir və reflü olan xəstələrdə biz daha çox parenteral, vena daxili istifadə olunan bifosfonatları təyin edirik. Yadımızdan çıxan nə var? Sizə sual var, doktor. Axşamınız xeyir, mən piyələnmədən əziyyət çəkirəm. İkinci tip şəkərəm. Məndə çox vaxt bağırsaqlarımda həzm problemli olur və qarın şişliyi yaranır. Bu şəkərin yüksək olmasından ola bilərmi?
Şəkərin yüksək olmasından ola bilər, qəbul etdiyiniz preparatlara bağlı ola bilər. Şəkərin yüksəlməsindən genin nə qədər yüksək olmağına və diabet stajınızın nə qədər olmağına asıdır və bundan başqa piləmən əsas səbəblərindən biri hərəkətsizlikdir və hərəkətsizliyin özü də qəbizliyə və bağırsaq problemlərinə səbəb ola bilir. Salam, mən artıq neçə illərdir ki, eltraksin və bitiron dərmanlarını qəbul edirəm. Mədəmdə qıcqırma, qida borumda yanma var. Bilmək istərdim ki, bu dərmanlar mədəni pozurmu və necə müalicə edim? Tamam. Qeyd etdiyiniz dərmanların heç biri mədə problemi yaratmazlar. Sadəcə olaraq sizin bir mədə, qida borusu problemi var. Buna görə bir gastroenteroloqa müraciət edin və bir də bir şey xatırlatmaq istəyirəm ki, tiroid hormonları qəbul edən xəstələrin, levotiroksin tərkibli tiroid hormonu qəbul edən xəstələrin mədə bağırsaq problemlərində mədə qoruyucular, proton pompa inhibitorları təyin olunursa, bu mütləq proton pompa inhibitorları ilə levotiroksinin qəbulu arasında ən azı 4 saat fasilə olmalıdır. Bunu adətən, çünki normada proton pompa inhibitorları da səhv etmirəmsə səhər ac qarına təyin olunur, amma onu günün başqa vaxtında da salmaq olur. Amma məsələn, levotiroksin də onu edə bilmirik. Levotiroksin mütləq səhər ac qarına və gündə bir dəfə qəbul olunmalıdır. Yəni, pasiyentə məsləhətim bu dərmanlara bağlı deyil, sadəcə olaraq bir mədə bağırsaq həkiminə müraciət etməyə lazımdır. Biz onu düz dediniz, o mütləq bir-birinin təsirini azaldır dərmanlar. Xəstədə mütləq soruşuruq, zobu varmı, eltraksin qəbul eləyirmi? Qəbul eləyirsə, biz dərmanımızı günün başqa vaxtına təyin edirik, yeməkdən əvvələ təyin edirik. Sonra, mənim mədəmdə narahat ağrılar olur və kürəyimdə ağrıyır. Onda amma həmişə yox, nədən ola bilər? Mədə ağrıları kürəyə vurursa, bu kəskin, xronik bir mədə xəstəyinin kəskinləşməsi, məsələn, xronik qastritin kəskinləşməsində ola bilər, xorada ola bilər və yaxud həmişə olmursa, yeməyə bağlı deyilsə bu, sinir stresə bağlı ola bilər, yeməklə əlaqəsi yoxdursa, mütləq ki, ətraflı müayinə lazımdır. Doktor, burada sizə bir sual var. Deyir, salamlar doktor Əli ki, məsələn, mənim oğlumun 10 yaşı var, yemək yiyən kimi həmin dəqiqə böyük bayıra gedir, həzm etməmiş. Yəqin səbəbini soruşmaq istəyir. Oğlumun 10 yaşı var, yemək yiyən kimi həmişə böyük bayıra gedir, həzm etməmiş. Ləpə meyvə yiyir, böyük bayıra çıxdığı zaman həzm olmamış şəkildə çıxır. Bəzi qidaların həzm olunmamış şəkildə çıxmasını görürük nəcisdən. Amma burada artıq həzm olunmamış yemək yedikdən dərhal sonra bağırsaq xəstəlikləri mütləq araşdırılmalıdır və malabsorpsiya varmı, yoxmu, malabsorpsiya sindromu da araşdırılmalıdır. Uşaqlarla, yəni 10 yaşlı uşaqla böyüklərə baxdığım üçün uşaqları çox, yəni, dozalanmasını, dərman dozasında yanlışlıq edə bilərəm. Yəni, bunun eğitimini almadığım üçün uşaqlarda çox yəni, məşğul olmuram. Yaxşı bir uşaq gastroenteroloquna mütləq ki, görünməlidir. Sualım biri, şəkərli xəstələr gah aşağı, gah da yuxarı qalxmaması üçün nə etməlidir? Yəqin söhbət qan şəkərlərindən gedir. Qidalanma rejimimizə fikir verməliyik. Yəni, söhbət yalnız pəhrizi gözləməkdən deyil, o rejimə də riayət etməkdən söhbət gedir və bəzən dərman dozunun düzgün ayarlanması, tənzimlənməsi lazım olmalıdır. Ən əsas qidalanma rejiminə riayət etmək və balanslı qidalanmaq. Balanslı qidalanma dediyimizdə, yəni qəbul etdiyimiz qidalardan, məsələn, tutaq, əsas yeməklərdə, şəkər xəstələri üçün bu önəmlidir. Əsas qidalardan səhər, günorta və axşam əsas qidalarda həm zülalların, həm yağların, həm də karbohidratların qəbul olunması lazımdır. Sonra... Hamiləlikdə insulin dirənci olarsa müalicə yazılır mı?
hamilelikte insülin direnci. Hayır, hamilelikte insülin direnci olan da muayene yazılmır. Sadece olarak hamilelikte insülin direnci olanlarda biz hamilelik diyabeti daha çok rast gelir. Hamilelik diyabetinde, yani insülin direncinde istifade olunan dermanların hamısı hamilelik zamanı eks gösterişti. Sadece olarak insülin direncinin yarattığı hamilelik diyabeti olarsa, biz pasiyente pəhriz gözləməyini, aksif hərəkətdə olmanı tövsiyə edirik. Əgər bunlarla qan şəkərlərini kontrol altına ala bilmiriksə, insulin müalicəsinə başlayırıq. Yəni, insulin dirənci müalicəsi yalnız dərmanlarla olmur. Sağlıqlı qidalanma, pəhriz və hərəkətlərdir. Yəni, belə desək, dərmanlarla deyil də, aksif hərəkət və qidalanma ilə insulin dirəncini hamiləlikdə də müalicə etmək mümkündür. Ödə polip 5 millidir, artıq neçəlidir bu ölçüdədir, sağ qabırğa altında ağrılar olur, nə idi? Əgər ödünüzdəki polip 1 ədəddir və 5 millidirsə və bu sizə, yəni sağ qabırğa altı nahiyədə ağrı verməz. Ki, təbii ki, bu öd yolunda deyil, deyilsə, öd yolunda olub öd axarına mani olmursa, 5 milli, 1 ədəd 5 milli polipi, ölçüsü böyüməyən polipi cərrahi əməliyyata da ehtiyacı yoxdur. Sonra bir sual var ki, 34 yaşım var, bədənimin heç bir yerində piylənmə yoxdur, yalnız qarın nahiyəsi piylənir və nə ilə əlaqədar ola bilər? Bu abdominal piylənmədir, qarın tipli piylənmədir, buna alma bari piylənmədir deyirik. Ən sevmədiyimiz piylənmə növüdür, çünki həmin abdominal piylənmədə metabolik problemləri daha çox görürük. Yəni, şəkər yüksəlməsini, insulin dirəncini, təzyiqi, qan yağlarının yüksəlməsi. Bu, adətən abdominal piylənmə irsi faktor çox önəmli olur abdominal piylənmədə və insulin dirənci olanlarda da daha çox abdominal piylənmə görə bilirik. Yəni, abdominal piylənməsi olanlarda ola bilər boyuna görə çəkisi normada olsun, amma bel çevrəsi qadınlarda 80 cm, kişilərdə də 90 cm-dən yüksəksə, buna artıq abdominal piylənmə kimi qiymətləndiririk. Burada bir sual var. İnsulin dirənci geri qayıda bilərmi? Bu arada 100 kilo aldım, 8 aya 30 kilo. Arada 100 kilo aldım, 8 aya 30 kilo vermişəm. İnsulin dirənci əlbəttə geri qayıda bilər. İnsulin dirənci və prediabet, gizli şəkər tam geri qayıdan bir xəstəlikdir, belə deyək. Dediyiniz kimi, yenə həyat tərzi və hərəkət. Bir də bunlarda yeri gəlmişkən deyək, əgər ki, indi xəstəyə zaman tanıyırıq, arıqlaya bilmirsə, bu hərəkətlə riayət eləyib, arıqlaya bilmirsə, hal-hazırda məddə balonlarının taxılmasına istifadə edə bilirik. Hər xəstə bariatrik cərrahiyyə verilməz. Orada vücud kütlə indeksi 35-40-ın üzərində yanaşı komorbid xəstəlikləri varsa bunlar nəzərə alınır. Vücud kütlə indeksi 35-in altındadır, xəstə arıqlaya bilmir. Bu zaman mədə balonu taxmaqla da xəstəyə 6 aylıq, 1 illik zaman tanıya bilirik ki, insulin dirənci də yanaşı dərman, metformin ilə yanaşı dərman preparatları ilə və mədə balonu eyni zamanda yenidən pəhrizlə çəkisini ata bilir və xəstələr. Arıqlama. Əslində metformin arıqlama preparatı deyil. İnsulin dirənci. Yəni, arıqlama preparatı dediyimiz iştahı basqılaya bilən, azaldan və yaxud da ki, aldığımız kalorini hər hansı bir üsulundan azaldan. Məsələn, orlistat tərkibli preparatlar var ki, bunlar və bu arada orlistat tərkibli preparatlar da çox ciddi qarın getmə və köp qaz yarada bilir. Orlistat tipli arıqlama preparatı dediyimiz yağların mədəaltı vəzi fermentlərini blokada eləyir və yağları parçalamağa qoymur. Loro dildə desək, yağı necə yeyiriksə, elə də nəcisdən çıxarmış oluruq və kalorini də ən çox yağdan aldığımıza görə bu cür yağ qəbulunu, yağın mənimsənilməsini azaltmaqla da çəki azalda bilirik. Və bir qrup preparatlar var ki, hansı ki Amerika və Avropanın qida təhlükəsizlik və dərman təhlükəsizlik qurumunun
təsdiqini almış, güvənilir və təhlükəsiz arıqlama preparatları da var. Yəni sıradan bildiyimiz çaylar, kofelər falan bunlar yox, bunları heç tövsiyə etmərik. Onların tərkibi nə olduğu məlum deyil. Amma tibbin sübut etdiyi və effektiv təhlükəsiz olan arıqlama preparatları da var. Yəni onları da istər qaraciyər piylənməsində, istər piylənmə müalicəsində tətbiq edirik. Biz də istifadə edirik. Sonra başqa... Başqa sual yoxdur, yadıma düşən şey var, doktor, akromegaliyalarda deyək ki, akromegali xəstələrdə kolonoskopik müayinə mütləq şərtdir. Çünki bunlarda poliplərin yaranma sıxlığı çoxdur və bu xəstələrdə xərçəng yaranma riski yüksəkdir. Ona görə akromegalisi olan xəstələrə kolonoskopik müayinə şərtdir. İnsulin growth faktorunun, insulinə bənzər faktorunun yüksəlməsi bütün xərçənglərin, xüsusilə də kolorektal xərçəng riskini çox yüksəltmiş olur. Bir də bir qısa da məlumat verək, mədaltı və sözünü dilə gətirən kimi, məsələn, xəstə gəlir ki, doktor, mənim mədaltı vəzim xəstədir, şəkərim yaranacaqmı və yaxud da şəkər, yəni mədaltı vəzinin əslində endokrinologiyanı və gastroenterologiyanı birləşdirən bir orqan, əsas orqan mədaltı vəzidir. Çünki onun ekzokrin hissəsi var, hansı ki, sırf mədə bağırsaq şöbəsinə baxıb belə deyək və onun kiçik bir hissəsi, insulin ifraz edən hissəsi vardır və glukagon, insulinə əks bir hormonu ifraz edən hissəsi vardır və bəzən bunların xəstəliklərinin bir-biri ilə əlaqəsi olur. Məsələn, onu pankreatitlərdə, autoimmün pankreatitlərdə, yaxud da ki, pankreatitlərdə burada mədaltı vəzində yaranan, deməli, bildiyimiz kimi beta hüceylər amilin və insulin ifraz edir və bu amilin özü toxluq yaradır. Pankreatitlərdə bunun deməli az zədələnməsi nəticəsində xəstələrdə qastrik boşalma azalır, qastroparezlər yaranır və xəstənin toxluq hissi, doyğunluq hissi, dolğunluq hissi müşahidə olunur. Sonra pankreatitlərdə yanaşı atomun xəstəlik olduğu üçün burada tip 1 diabetlər rast gəlmə tezliyi çoxdur pankreatit deməli xəstələrində. Tip 1 diabet xəstəliyi araşdırılmalıdır, əgər ki əlamətlər, şikayətlər varsa. Bir də pankreatit özü mədaltı vəzinin beta hüceylərini zədələdiyi üçün də şəkərdə, diabetdə yatıra bilir. Bir də orada autoimmün xəstəlikləri dediniz, yaxşı bir şey yadıma düşdü. Deməli, Hashimoto tiroiditi, qalxanvari vəzin autoimmün tiroiditi. Ümumiyyətlə, bir orqanın autoimmün prosesi oldusa, başqa bir orqanda autoimmün prosesi rast gəlmə riski artır. Məsələn, tutaq ki, tip 1 diabetlərdə xüsusilə də autoimmün prosesdirsə, biz tiroidin autoimmün prosesində görürük. Və tip 1 diabetlərdə və Hashimoto tiroiditlərində çölyak dediyimiz mədə bağırsaq sisteminin autoimmün bir xəstəliyi var. Ruslar buna tiroiditiya deyir və çölyak xəstəliyi. Düzdür, səhv etmirəmsə, bizim populyasiya çox da xas olan bir xəstəlik olmasa da, amma, məsələn, tutaq ki, tip 1 diabet var və yaxud da Hashimoto tiroiditi var. Eyni zamanda mədə bağırsaq problemi var, xüsusilə də ishal var, xüsusilə də fikir verib bəzi xəstələr var, deyir, çörək falan yedikdən sonra sanki daha çox diskomfort yaranır, daha çox ishalım olur. O xəstələrdə də çölyak xəstəliyi araşdırılıb. Bəli, atomun xəstəlik olduğu üçün və xəstənin, məsəl üçün, diabetlə əlaqələndirmədiyimiz və yaxud tiroid vəzinin xəstəliklə əlaqələndirilmədiyimiz ishalı, yanaşı, burada dediyiniz kimi çörək daha çox ağ un məlumatlarından sonra artan şişkinlik, qaz şikayəti varsa, mütləq şəkildə çölyak xəstəliyi araşdırılmalıdır. Çölyak xəstəliyi bizim populyasiyada az rast gəlinir düzdür, amma burada diaqnostikası da gözdən qaçdığını düşünürəm. Diaqnoz qoymamış bir qrup xəstələr. Bir xəstəmiz var deyə düşünürəm. Biz onun şeyi də daha çox görürük. Məsələn, xəstələr gəlir, malasorpsiya bağlı olaraq cavan yaşda sümük əriməsi var
kalsinin sorulmasına bağlı sümü kəlməsi var. Cavan yaşda niyə olsun kalts bu qədər mala sorbsa araşdırırıq ki, altında yatır. Bu yaxınlarda bir xəstəmiz oldu doktor. Xəstə bir ildir iltihab bağırsaq xəstəyi kronla müalicə alır. Xəstənin şikayəti ishal. Krom müalicəsi aldığı üçün dərmanlar qəbul elədiyi üçün ishal şikayəti gerilib, amma xəstənin keçməyən dəmir əksikliyi, müalicəyə tabi olmayan dəmir əksikliyi və hipoalbuminesi var, albumin düşüklüyü var. Sorulma prosesi pozulduğu üçün bu xəstələrdə albumin düşüklüyü və dəmir əksikliyi rast gəlinə bilir. Xəstəmizə endoskopik müayinə elədikdə 12 parmaq bağırsaqda bunlarda xüsusi villoz atrofiyaya bağlı daraqlanma simptomu görürük. Bu daraqlanma simptomu aşkarlayıb biopsiya aldıqda xəstə çöliak xəstəliyi olduğu aşkarlandıq və sadəcə bu xəstələri aldığı bir illik steroid müalicəsi, immunosupresiv müalicə deyil də sadəcə pəhriz, glutensiz pəhriz təyin olunur. Bir də məsələn bir qrup xəstə görmüşəm ya başqa həkimlərin yoxada antikorlara baxır, antigridin antikorlara, amma o negatif çıxmağı çöliak xəstəliyini inkar etmir. Bəli. Yəni qızıl standart bağırsaq biopsiyasıdır. Yəni şübhəmiz varsa mütləq bir Bu antikorlarda immunoglobulin A daha həssasdır və mütləq antikorlara baxarkən immunoglobulin A-nın özünə də baxılmalıdır. Çünki immunoglobulin A-nın azlığı, səviyyəsinin azlığı bizə yanlış yöndə nəticə verə bilir. Yalancı olaraq aşağı göstərə bilir. Bən. Məncə bu qədər yetərlidir. Tam bir saat məncə. Bəli, məncə bu qədər sual yoxdursa. İnanıram ki, faydalı oldu. Bunu yaddaşda saxlaya biləcəyik bunu. Çox təşəkkür edirəm doktor. Oldu. Mən təşəkkür edirəm sizə də. Bizi dinləyən izləyicilərimizə də. Gecəniz xeyirə qalsın. Və bir də son olaraq deyək ki, hər bir xəstəlik, hər bir sahə multidisiplinar yaxınlaşmanı gərəkdirir. Bəli, çünki biz xəstəliyi yox, xəstəni müalicə edirik.